İranın yaxşı münasibəti olan Rusiya və Çindən helikopter almaq imkanı var idi, ancaq bunu etmədi. Bu sözləri Global Info Aza ekspert Elçin Xalidbəyli İran prezidenti İbrahim Rəisinin helikopterinin istismar müddətini başa vurması və köhnə model olması haqqında iddialarla bağlı bildirib. O deyib ki, İranda bəzi məsələlərə ciddi yanaşılmadığı müşahidə edilir. Ölkə başçısını köhnə helikopterə mindirmək təhlükəlidir. İran hakimiyyət dairələri ilk növbədə bu məsələni aydınlaşdırmalıdır. Rəisini köhnə helikopterə kim mindirdi? Ümumilikdə 3 helikopter arasında rabitə olmalı idi. Görünür, İbrahim rəisinin olduğu helikopter qəzaya uğrayandan sonra digər ikisi yoluna davam edib. Ekspertin fikrincə, İranın helikopter parkını yeniləmək üçün əlində kifayət qədər imkan olsa da bunu etməyib. İran İslam Respublikasının prezident aparatının rəhbəri Qulam Hüseyn İsmaili helikopter qəzası ilə bağlı mühüm faktı açıqlayıb. İranlı rəsmi həlak olan Təbriz imamı Ayətullah Ali Haşimlə qəzadan sonra 3 ya 4 dəfə telefonla danışdığını deyib. İsmailinin sözlərinə görə imam qəzadan 3 saat sonra sağ olub. Əlavə ki, qəza yerinə ilk çatan xilas edicilər də Təbriz imamının cəsədinin digərlərinə görə daha az yandığını və onun bir müddət sağ olduğunu ehtimal ediklərini açıqlamışdılar.